Xəbər verdiyimiz kimi hazırda Yevlaxda Qarabağın erməni sakinlərinin nümayəndə heyəti ilə görüş keçirilir. Rəsmi Bakının görüşdə Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinləri ilə təmaslar üzrə məsul şəxsi Ramin Məmmədov təmsil edir. Qeyd edək ki, Ramin Məmmədovun özü əslən Qarabağdan da 79-cu ildə Ağdərə şəhərində anadan olub, orta məktəbə isə Şuşa şəhərində gedib. 85-92-ci illərdə Şuşa şəhər 2 saylı orta məktəbdə oxuyub, şəhərin işğalından sonra təhsilini Bakıda davam etdirib. 2020-ci ildən etibarən 6-cı çağırış Milli Məclisin deputatıdır.